Qarabağda doğulan Ermənistan vətəndaşlarının yeni pasportlarında doğum yeri hissəsinin Azərbaycan yazılması müzakirələrə səbəb olub. Mediapost Sputnik Armaniya istinadən xəbər verir ki, bu barədə Yerevanın Ağsaqqallar Şurasının Mənim Adımın fraksiyasından olan keçmiş üzvü Arsen Karapetyan sosial şəbəkədə yazıb. Karapetyan qeyd edib ki, dostu 80-ci illərin ortalarında Ağdərədə anadan olub. Daha sonra isə Rusiyada yaşayıb və hazırda Ermənistan vətəndaşlığı almaq üçün müraciət edib. Onun pasportunda doğum yeri kimisə Azərbaycan göstərilib. Dostuna verilən yeni vəsiqənin fotosu Facebook'da paylaşan Karapetyan yazıb. Azərbaycan SSR-i yox Azərbaycan. Dostum indi deyir ki, nəhayət arzuladığı vətəndaşlığı alıb. Artıq o da Azərbaycanlandı. Bu nə deməkdir? Məsələ ilə bağlı Ermənistan polisinin pasport və viza şöbəsinin rəis mavinin Məryəm Gevorkyan belə açıqlama verib. Vətəndaş Azərbaycan SSR-dən anadan olub. Ermənistan Respublikasının pasportu səyahət sənədidir. Beynəlxalq standartlara uyğundur, ona görə də keçmiş SSR ölkələri üçün heç bir kod yoxdur. Başqa sözlə, əgər bir insan keçmiş SSR-nin hər hansı ölkəsində anadan olubsa, onun doğulduğu yer ölkənin indiki adı ilə pasporta yazılır. Yəni, Gürcüstan SSR-i deyil, Gürcüstan. Bu, çoxdankı təcrübədir.